Salam əziz müəllimlər, hamınızı xoş gördük. Bugün çox maraqlı bir mövzumuz var. Biz bugün PyFirmata modulunun quraşdırılması və işə salınmasını öyrənirik. Bilirsiniz ki, biz sistem müəllimləri üçün Python təlimlərində ikinci modulun ikinci hissəsində sizə PyFirmatanı öyrədirik. Təbii ki, PyFirmatanın özünü istifadə etmək asandır, amma PyFirmatanı qoşmaq biraz müəllimlərimizə problem yarada bilir. Ona görə də mən ta başdan PyFirmatanın qoşulmasını sizə göstərmək istəyərdim. PyFirmatanı qoşmaq üçün bizə lazımdır, deməli, PyCharm. Təbii ki, bu PyCharm'ı bilirsiniz. Siz birinci modulda bütünlüklə PyCharm'ı öyrənmişsiniz, Python'u öyrənmişsiniz, bunu bilirsiniz. Və təbii ki, burada kitabxana olmalıdır. Gəlin baxaq, o kitabxana hardadır. Fayl menüsünə girirsiniz, settingslərə girirsiniz, həmişəki kimi Project, Project'də Python Interpreter və burada PyFirmata adında bir modul var. Əgər bu modul yoxdursa ki, böyük ehtimal ki, sizdə yoxdur, bu zaman plus işarəsindən daxil olursunuz, buradan axtarırsınız, deməli, PyFirmatanı. Burada PyFirmata 2 dənədir, birinci PyFirmatanı, deməli, axtarıb, tapıb, yəni 2-ni yox, PyFirmata 1-i. Yükləyin və belə deyək, bitəndən sonra kodunuzu rahat yaza biləcəksiniz. PyFirmatanı yükləməyə qoymuşsunuz, ondan sonra keçirsiniz Arduino'ya. Arduino'da nə edirsiniz? Deməli, ilk öncə Arduino'nu işə salırsınız. Arduino açılır. Mənim Arduino'm kompüterə qoşulu vəziyyətdədir, hal-hazırda. Deməli, burada mən bayaq işləmişdim, ona görə də standart firmata burada qalıb. Mən bunu necə gəldiyində sizə istəyirsinizsə göstərim. Burada deməli fayl menüsünə keçirsiniz. Fayl menüsündə examples var. Examples-da düşürsüz aşağı burada firmata var. Firmatanın içərisində isə standart firmata. Yəni burada gördüyünüz kimi standart firmatanı açırsınız və standart firmata açılandan sonra sadəcə həmin o standart firmatanı çalışdırırsınız. Yəni yuxarıdan birinci check edirsiniz, verify olur ki, görək hər şey qaydasındadırmı? Yoxlama əməliyyatı bitəndən sonra təbii ki, biz həmin o proqramı ötürürük belə deyək, Arduino'muzun beyninə. İlk öncə Arduino'muzun beyninə həmin o proqram gedir. Yəni bir növ o proqram bizə imkan verir ki, biz Arduino'nun beyninə Python'dan kod yazaq. Yəni ilk öncə Arduino'nu açıb PyFirmatanı qurğunun beyninə otuzdurmaq lazımdır. Yəni bunu da artıq özünüz bilirsiniz. Yəni Arduino'nun kompüterə qoşmağı yəqin ki artıq bilirsiniz. Problem varsa burada təlimdə onunla bağlı sizə kömək olunacaq. Bunu göndərəndən sonra, burada hər şey qaydasındadır, fikir verin, burada done uploading və hər şey qaydasındadır. Bundan sonra biz gəlirik PyCharm'a. PyCharm'a gələndən sonra kitabxananın da yükləndiyini fərz edirik. Bundan sonra sizə birinci təlimdə modulların importu haqqında məlumat verilmişdi. Buradan deyirsiniz ki, from PyFirmata, artıq özü çıxır, deməli import. Arduino. Burada Arduino'nu böyük yazmağa fikir verin. Arduino yazandan sonra da bir dənə mötərizə deməkdə virgül qoyursunuz. Virgüldən sonra yazırsınız util. Util nə deməkdir? Utilizasiya. Yəni belə başa düşün. Və bu sizin çox işinizə yarayacaq. Bundan sonra zaman məsələlərini idarə eləmək üçün, yəni LED-in yanıb sönmə vaxtını idarə eləmək üçün biz time-ı da import eləməliyik. Import time. Time də import oldu. Bundan sonra yazırıq ki, board. Board bizim dəyişəndir. Ya da board yerinə nə istəyirsiniz yaza bilərsiniz. Yəni, istifadə etdiyiniz Arduino qurğusunun bir adı varsa, onu da yaza bilərsiniz. Məsələn, mən yazıram ki, device. Ya da device biraz çətin olar. Nə yazaq bunun adını? Yəni, bunun adını ilə my device yazım. Deməli, my device, yəni mənim qurğum bərabərdir. My device-in qarşısına yazırsınız ki, Arduino. Arduino'dan sonra mötərizələr açılır, mötərizənin içində dırnaq qoyursunuz. Burada Arduino'nun kompüterdə birləşdiyi portu tapıb bura yazmaq lazımdır. Bunun üçün də keçirsiniz axtarış bölməsinə. Burada Device Manager var, yəni qurğuları idarə edən bölmə. Buradan baxırsınız portsa, yəni portlara baxırsınız bir növ. Baxırsınız ki, Arduino Uno qoşulub COM8-ə. Yəni sizdəki Arduino'larda Uno olacaq və bu da hansısa bir porta qoşulu olacaq. Məsəl üçün, məndəki COM8-ə qoşulub. Windows istifadəçiləri çox rahatlıqla bura COM8 yazır. COM8 və beləcə Arduino-nu bağlayır COM8-ə və bunu Python görür. Bir dənə RAM vuraq, görək bir xəta yoxdur ki, heç bir xəta yoxdur. Hər şey qaydasındadır.
Bundan sonra artık siz Arduino'nuzun üzerindeki belediyette LED'lere çıxış elde edebilirsiniz. LED'lere çıxışı necə elde edeceksiniz? MyDevice artık Arduino'daki belediyette Arduino qurğusuna köçlendiği için siz MyDevice'ı bir klas kimi istifadə edə bilirsiniz. MyDevice nöqtə koyduğunuz zaman buradan artık fikir verin. Burada ona ait olan metodlar ve funksiyalar gelir. Buradan misal için biz yazaq ki digital. Ondan sonra digitaldan sonra nöqtə yazaq. Digital nöqtədən sonra misal için write yazaq. Write. Write. Digital pin unutduq. Pinin nömrəsini yazmaq lazımdır. Onu yaddan çıxartdıq. Pin neçə göndəririk bu məlumatı? Bilirsiniz ki, Arduino'nun üzərindəki balaca LED 13-cü pinə bağlıdır. Ona görə də biz ilkin məlumatımızı 13-cü pinə göndərək və nöqtə qoyduq. Buradan da yazırıq ki, write deməli. Write buradan yazırıq 1. 1 nə deməkdir? 1 o deməkdir ki, həmin o pini yandırıram. 0 o deməkdir ki, həmin o pini söndürürəm. Və bu şəkildə mən nə etmiş oldum? 13-cü pini yandırmış oldum. Bundan sonra mən çağırıram time.sleep. Saniyelerini daxil edirəm. Misal üçün 1-2 saniye gözləməyini istəyirəm. Ondan sonra yenə MyDevice. MyDevice artıq bilirsiniz ki, Arduino bu ardıdır mənim üçün. Nöqtə digital. Ondan sonra yenə həmin pin, həmin port, pin deyək də. Yəni ki, həmin pinə bağlanmış lampa. Bu, built-in, yəni öz üstündə olan lampadır. Yenə də yazırsınız ki, write, write. Buradan da açırsınız, 0 yazdınız. Yenə də yazırsınız ki, time, sleep, neçə saniyə gözləsin. Misal üçün, 2 saniyədə burada gözləsin. Və bu şəkildə biz bu proqramı run etdirdiyimiz zaman biz nə görürük? Misal üçün, Arduino qurğusu hazırda mənim yanımdadır. Burada görürəm ki, deməli, onun üzərindəki 13-cü pindəki işıq yanır, 2 saniyə gözləyir, sönür və sonra 2 saniyə sonra yenidən yanır. Və beləcə bu kod bitmiş oldu. Əgər siz bunun mütəmadi təkrarlanmağını istəyirsinizsə, bu zaman artıq sizin Python'da öyrəndiyiniz dövrlər və s. bunlardan istifadə edə bilərsiniz. Misal üçün, bunu necə edə bilərik? Burada Ctrl+X bunu götürək. Burada while dövrü açıq bir dənə while true yazaq. Bilirsiniz, bu sonsuz dövrdür. Və while dövrünün içərisində bu operasiyanı, bu kodları yerləşdirək. Bundan sonra artıq bu kod, belə deyək də, ölmür, dayanmır. Və hal-hazırda mən Arduino'mda görürəm, yanır, sönür və bir də tezdən yanır. Yəni, bu mütəmadi olaraq beləcə davam edir. Nəzərinizə çatdırım ki, deməli, siz burada read də apara bilərsiniz. Misal üçün, yazaq ki, sensor, sensor bərabərdir. MyDevice nöqtə digital deməli neçənci pindən oxuyacağım. Misal üçün 7-ci pindən məlumat oxumaq istəyirəm. Nöqtə deməli read read deməli burada artıq mən 7-ci pindən məlumat oxuyuram. Yəni ki 7-ci pindəki məlumatı oxuyuram. Amma burada belə yazmaqdansa daha yaxşı yaza bilərsiniz ki, misal üçün belə yazmağınız daha məsləhətdir. Misal üçün, hər hansı bir informasiyanı qəbul edirsinizsə, deyə bilərsiniz ki, if mydevice.digital portu da yazaq, anitənci pin. Digital misal üçün 13 nöqtə, deməli, read yazaq, read, deməli, belə deyək də, 1 bərabərdir true. Əgər belə deyək də, bu nə deyir əslində? Deyir ki, 13-cü pinə əgər məlumat gəlibsə, yəni məlumat qəbul olunubsa, məsələn, aşağıda nəsə bir action həyata keçirsiniz. Yəni ki, orada fəaliyyət göstərsiniz. Yəni, bir şeylər edirsiniz, yazsınız və belə. Və bununla da biz artıq Python dilindən istifadə edərək, belə deyək, PyFirmata modulunun köməkliyi ilə Python proqramında Arduino qurğusuna kod yaza bilirik. Yəni, bunun gerisi artıq sizin nə dərəcədə Python bilməyinizdən asılıdır. Çünki PyFirmata modulunda elə ciddi bir şey yoxdur. Burada əsasən pinlərin oxunması və pinlərə məlumatın ötürülməsindən söhbət gedir. Pinlərin oxunması aydın məsələdir ki, read-nəndir. Pinlərə məlumat göndərilməsi isə write-nəndir. Və burada bir şeydə nəzərinizə çatdırım ki, siz burada 2 və ya 3 pinə də eyni zamanda məlumat göndərir və ya məlumat qəbul edə bilirsiniz. Yəni, burası artıq kodlaşdırma hissəsidir. Bunu da biz təlimin birinci modulunda sizin də öyrənmişdik. Daha da başqa bir şey demək istəmirəm. Yəni, mən əsas məqsədimə çatdım. Sizə bunları izah elədim.
Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videoçaqlarda görüşənə qədər deyirəm. Hələlik.